Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ordusunun keçirdiyi lokal antiterror tədbirləri zamanı yaralanan hərbi qulluqçumuz Qasımov Cahan Xəqani oğlu şəhid olub. Biqaz Qafqaz İnfo İstinadən xəbər verir ki, Xocavənd rayonu istiqamətində yaralanan hərbiçimiz bir neçə gün idi hospitalda müalicə olunurdu. Həkimlərin bütün səylərinə baxmayaraq hərbi qulluqçumuz bugün şəhid olub. Şəhid Qasımov İsmaillı rayonunun Qalıncaq kənd sakinidir. Kənd icra nümayəndəliyindən saytımıza bildirilib ki, Cahan Qasımov bugün dəfn ediləcək. Allah rəhmət eləsin.